Yəni hüquq bazarda piştaxtanın üzərinə qoyulur. Məhkəmə salonlarında o Femidanın tərəzisində çəkilmir o ədalət. Bu sözleri Kanal 13-ə müsahibəsində Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Fuad Qəhrəmanlı deyib. Fuad Qəhrəmanlı bir müddət əvvəl həbs olunan məmurların, icra başçılarının biraz keçdikdən sonra azadlıqda görüldüyünü bildirib. Azərbaycanda kasta sistemi var, hər təbəqənin özünə məxsus hüquqdan üstün imtiyazları var deyə Fuad Qəhrəmanlı əlavə edib. Və təsəvvür edin, məhkəmələrdə, məhkəmə dəhşətli bir vəziyyətdir. Məhkəmələrdə sən durursan, danışırsan, vəkillər durur, tutaq ki, məcəllərini əsaslandırır, sübutların, təqdim olmuş sübutların qiymətləndirilməsi aparılır. Və bilirsən ki, bunlar komediyadır, bunların bu bir trajikomik tamaşadır, heç bir dəyəri yox. Yəni o hakim, oturacaq, o masanın arxasında oturan hakim sənin barəndə, əgər siyasisənsə, o faktları görə hökm çıxara bilməyəcəkdir. Və sənin ora gedəndə, məhkəməyə gedəndə sənin hansı müddətə azadlıqda məhrum olunma, sənin o deyil onun üstündə yazıldı. Artıq o işdə bəlli ki, sənə nə qədər cəza veriləcək. Orada nə danışılır, necə danışılır, heç bir mənası deyil. Və yaxud da adi vətəndaşdırsa, adi vətəndaşdır. Onun cəzası bilir ki, necə verilir. Beləcə pula görə verilir. Orada konkret bazar münasibətlərini bilirsin. Sən öz haqqını almaq üçün, öz ədalətli cəzanı almaq üçün pul verir. Ədalətli cəzanı almaq üçün pul verməlisən. Və daha artıq pul verib, sən qanunların fövqünə qalxabilirsin, o cəzadan azad olmaq istəyirsən. Yəni, hüquq bazarda piştaxtanın üzərinə qoyulur. Məhkəmə salonlarında o Femidanın tərəzisində çəkilmir o ədalət bizdə. Bizdə bazar piştaxtasının üzərinə qoyulur, partoşka satılan kimi, eləcə də hüquq satılır, eləcə də cəza satılır. Məhkəmələr konkret olaraq, yəni o bazarda pendir satanla, kartoşka satanla bizim hakimlərin arasında heç bir fərq yoxdur. Hökmlər o qaydada açıq bazar münasibətləri ilə satılır. Və belə bir ölkədə, ümumiyyətlə, hüquq istismarçı sinifin, biz indi burada gəlirik biraz o marxista tərəf meyillədirik, çünki elə bir, doğrudan elə bir vəziyyətlər adımlar ki, istismarçı sinifin o istismar olunan məzlumları nəzarətdə saxlamaq üçün əlindəki qamçı çevirir. Faktik olaraq biz görürük ki, bugün xeyli sayda bu ölkədə qanunun fövqündə olan insanlar vardır. Onlar gelib daşıb bahalı avtomobillərinə o küçədə süpürənləri vurub öldürə bilərlər və yaxud da kimisə küçədə vurub öldürə bilərlər. Və sonra çox tezliklə azadlığa çıxırlar. Və yaxud da onlar, belə deyək ki, korrupsiyaya qarşı bir mübarizə aparırlar da. Hökumətdə bir quş qoymaq üçün daşı şey, hansı indi həkimdən yuxarı, müəllimdən yuxarı bir məmuru tutmalıdır, bir məmur ki, görüntü yaransın. Bu prosesdə hansı icra başçısı tutuldu və yaxud da şöbə müdürü tutuldu. Bir müddətdən sonra görsən ki, əlin qolunu sallayıb azadlıqda gəlir. Bu MTN işçiləri tutulmuşdu, MTN işi ilə bağlı. Hamısı bugün azadlıqdadır. Ən qatı dövlət cinayətini törətmiş adamlardır. Yəni bu nəyə göstərir? Bunu göstərir ki, burada əslində bizdə Hindistanda kasta sistemi ki var, aşağı, yuxarı, orta kastalar ki var. Yəni o kastalar da sənin artıq universal hüquq anlayışı yoxdur. Orada hər kastanın sənə verdiyi imtiyazlar vardır. Kastalar sənə ömürlük imtiyazlar verilir. Hüquqdan daha üstün olar. Və bu gün Azərbaycanda kasta sistemidir. Hakimiyyətin öz kastası var, imtiyazlar kastası var, onlara toxunulmazlıq hüququ var, onlar qanuni cinayətkarlardır. Biz kriminal aləmdən bağlı Rüfət Bey, Cahar Bey, danışırıq ki, bəlkəs qanuni cinayətkarlar, bu qanuni oğurların dönəmi getdi, qanuni oğru məmurların dönəmi başladı. O Lotu Qulu və yaxud da nə bilim, digər Rövşən, bunların dönəmi bitib ki, bunların dönəmi yoxdur. Kriminal bu gün Azərbaycanda dövlətin insarındadır, dövlət səviyyəsində həyata keçirilir. Və qanuni oğurlar vardır. Onların qanuni oğurluq eləmək, qanuni oğurluq eləmək və məsuliyyətə cəlb olunmaq, olunmamaq hüquqları var. Qanuni ona görə biz indi orada kriminal aləmdə o başqa cür ifadə, başqa anlamı verir. Ancaq sözün hərfi mənasında bugün bizdə qanuni oğurlar var. Gerçəkdən və cəlb hamı tanıyır bunları, hamı görür. Ancaq bunlar məsuliyyətdən, qanundan, qanun mühakiməsindən tamamilə azaddırlar. Nəyi göstərir? Onu göstərir ki, dövlət səviyyəsində sanksiyalaşdırılmış cinayətlər var, rəsmi səviyyədə sanksiyalaşdırılmış cinayətlər var. Bununla məşğul olan şəxslər bütün məsuliyyətdən azaddır. Bir də var ki, aşağıların cinayətləri. Aşağıların cinayətlərinə, bunun bir neçə məqsədi var. Birinci ondan ibarətdir ki, bu gəlir mənbəyidir. Çünki bu cinayətkar, o xırda cinayət eləmiş, şəraitin yaratdığı cinayətkarlar məcbur qalıb, o tutulmasalar, bu böyük bir sektor. Bunun həm o tutulan adamlardan istihdaq prosesində böyük rüşvət alınır.
həm məhkəmə sistemi bundan qidalanır, həm də pensiya sistemi bundan qidalanır. Baxın, istintaq prosesi, məhkəmə və pensiya sistemi. Üçlü bir sistem, üçlü bir sistem, üç cinah. Bu cinayətkarlığa qarşı mübarizə deyilən əslində fəaliyyətdən qidalanırlar. Bütün mərhələlərdə rüşvət alır. Bütün mərhələlərdə. Və deməli, burada cinayətkarlığa qarşı mübarizədən daha çox bundan istifadə edib, bu cinayətkarlıqdan istifadə edib, böyük qazanclar götürməkdən gedir. Kimlərin ki, pul vermək imkanı yoxdur, o şərdən özü qorumaq imkanı yoxdur, onlar da gedirlər məsuliyyət daşıyırlar. Bundan da bir göstərici olur ki, bunun özü də bir qorxu var hatta. Yəni, adamlarda bu qəddarlıq, əgər sən doğrudan da hüquq mühafizə orqanının o qanunsuz fəaliyyəti görən insanlar hesab edirlər ki, bu mənə qarşı hər şey eləyə bilər. Bunun heç bir hüquqi çərçivəsi yoxdursa, burada vətəndaş hüquq və azadlığı deyilən bir şey yoxdursa, deməli bu istədiyini eləyə bilər.